və təbii ki, bütün teatrçıları təbrik edirik və teatr sevərləri də təbrik edirik. Baxmayaraq ki, artıq bir ildir ki, teatrlar qapılarını öz belə deyim, sevənlərinin üzünə bağlamaq məcburiyyətində qalıblar. Amma pandemiya dönəmində fərqli üsullar seçənlər də var idi. Məsələn, Əsa teatrı çalışırdı ki, onlayn platforma üzərindən tamaşalar nümayiş etdirsinlər və təbii ki, teatr sevərləri tamaşasız qoymasınlar. Və mənim üçün ən maraqlı olan tərəf qeyd olunduğu kimi Azərbaycanda 40-a yaxın teatr var. Bunlardan Əsa teatrı və həmin teatrın qurucusu, rəhbəri, rejissoru Nihat Qulamzadə ilə danışmaq istəyirəm. Bugün bizim teatrın problemləri nədən ibarət? Təkcə pandemiyadır mı, yoxsa digər problemlərimiz pandemiyadan var? Pandemiyadan öncə də teatrlara biz istədiyimiz marağı görə bilmirdik. Baxmayaraq ki, son illərdə biraz münasibət dəyişib, amma uzun illər boyu hər zaman əziyyət çəkib teatr belə deyim, sevərlər. Baxmayaraq ki, çox az məhdud sayda insanlardır bunlar. Müxtəlif proqramlarda, dövlət proqramları da hazırlanıb. Hətta səhv etmirəmsə, 2009-2019-cu illər arasında da dövlət proqramları hazırlanmışdı. Teatrlara müxtəlif maliyyə yardımları da ayrılıb, amma problemlər hələ də mövcuddur. Elə bu barədə istəyərdik ki, Nihat bəy daha yaxşı, daha ətraflı açıqlama versin. Nihat bəy, zəhmət olmasa, buyurun studiyamıza. Xoş gördük sizi. İlk Azərbaycanın inklüziv teatrının fəaliyyətindən danışacağıq. Bir daha salamlayırıq sizi və təbrik edirik bugün münasibəti ilə. Çox sağ olun. Nihat bəy, buyurun. Bugün Azərbaycan teatrın problemi yalnız pandemiyadır mı, yoxsa başqa hansı problemlərimiz, hansı çatışmazlıqlarımız var? Təbii ki, Azərbaycan teatrının problemi təkcə pandemiya deyil. Pandemiyadan öncə də Azərbaycan teatrlarında bir sıra problemlər var idi. Sadəcə olaraq pandemiya bizə bir daha göstərdi ki, teatrımız həqiqətən də çətin vəziyyətdədir. Təkcə bu teatrların daxili belə deyim, problemləri deyil, hətta cəmiyyət tərəfindən də teatra o qədər marağın olmadığını biz təəssüf ki, şahidi olduq. Çünki təəssüf ki, mən müşahidələrimə əsasən deyə bilərəm ki, ciddi tələb olmadı ki, teatrlar niyə bağlıdır, teatrlar nəyə görə fəaliyyət göstərmir. Bu, cəmiyyət tərəfindən tələb olunmadı. Eyni zamanda teatr xadimləri tərəfindən də heç bir ciddi cəhd olmadı ki, pandemiyadır, amma gəlin biz alternativ nəsə eləyək ki, teatr fəaliyyətinə məşğul olsunlar. Məşhur bir söz var, yəqin ki, eşitmişsiniz. Aktyorlar deyir ki, biz sevirik teatr səhnəsinin tozunu udmağı. Hal-hazırda elə bir vəziyyətdədir ki, teatr o qədər səhnəsi tozlanıb ki, aktyorlar artıq o udmayacaq, boğulacaq o tozda. Sizin tez-tez sosial şəbəkələrdə paylaşımlarınızı da görürük. Daha doğrusu elə Əsa teatrının da yazırsınız ki, qeyd edirsiniz ki, bir ildə oturmuşuq pandemiyanın bitməsini gözləyirik. Amma əslində bir ildə gözləmirsiniz, daha uzun müddəti gözləyirsiniz. Çünki sizin də söylədiyiniz kimi əhalinin də, insanların da Azərbaycanda tamaşaya marağı bir o qədər də yüksək deyil. Bəli, burada əslində belə bir sual yaranır. Mən bura gələndə bir nəfərlə söhbət edirdim, taksi sürücüsü ilə. Teatr günü olduğu üçün istədim ondan qısa bir söhbət aparım teatrla bağlı. Məlum oldu ki, teatrın nə olduğunu bilmir. Yəni, o düşünür ki, proyektor vasitəsilə səhnəyə hər hansı görüntü verilir və bu da olur teatr. Lakin mən ona izah elədim ki, teatr canlı sənətdir, aktyorlar canlı şəkildə hər hansı bir hadisəni orada nümayiş etdirirlər və çox qəribə gəldi ona. Yəni, 30 yaşlarında bir insan ilk dəfə idi teatrla bağlı məlumat öyrənirdi. Yəni, bu gün əslində biz cəmiyyəti qınaya bilmərik ki, nəyə görə teatrlara getmirsiniz. Çünki cəmiyyətin teatrın nə olduğunu bilirmi? İlk növbədə biz bunu araşdırmalıyıq. Və qeyd etdiyiniz kimi, təəssüf ki, bir il ərzində biz sadəcə oturmuşuq və bunun əvəzinə bir çox işlər görmək olardı. Misal üçün, Əsa teatrının səhnəsi olmasa da biz dijital monologlar fəaliyyətinə başladıq və hal-hazırda o ənənəni çalışırıq, inkişaf etdirək, davam etdirək. Lakin səhnəmiz olsaydı, biz daha çox layihələr həyata keçirə bilərdik. Teletamaşalar yox, amma dijital tamaşalar hazırlamaq olardı. Hansı ki, bu dijital tamaşalar daha əvvəl oynanmış tamaşaların görüntülərini nümayiş etdirmək deyil, yeni bir belə deyim, yanaşma tələb edir. Və Əsa teatrının biz bilirik ki, əslində heyəti həm əlilliyi olan, həm də olmayan aktyorlardan ibarətdir. Bu deməkdir ki, Azərbaycanda ilk inklüziv teatrdır və fərqli bir yanaşması var. Bugünə kimi alışdığımız və müstəqil olmayan dövlət teatrlarından tamam fərqli bir formatı var. Amma bu teatrın daha da yaxşı müstəviyyə gəlməsi üçün, daha da inkişaf eləməsi üçün təkcə tamaşaçı cəlbindən söhbət getmir burada. Təbii ki, vəziyyətinin də, özünün də maddi durumunun yaxşılaşdırılması üçün nə etmiyorlar? Az öncə də qeyd etdiyim kimi, aktyor heyəti də əslində tamam fərqlidir. Elədir. Mən deyərdim ki, bizim aktyor heyəti çox fədakar heyətdir.
Çünki biz artıq 5-ci ildir fəaliyyət göstəririk və bir çox çətinliklərə sinə gəlib fəaliyyət göstərmişik. Bizim tamaşaçı aslında diqqətindən şikayətimiz yoxdur. Çünki mən hər zaman teatr rəhbərlərinə çalışıram, o mesajı çatdırım ki, bugün biz istər-istəməz texnologiya dövründə yaşayırıq və teatrın təbliğatı da texnoloji vasitələrdən mütləq şəkildə yararlanmalıdır, yəni bu prosesdə. Biz də teatr olaraq bu vasitələrdən yararlanırıq, marketing siyasətimizi düzgün qurduğumuz üçün. Tamaşaçılarla bağlı hər hansı bir problemimiz yoxdur. Eyni zamanda da çox güman ki, tamaşaların keyfiyyəti tamaşaçılara maraqlı gəlir ki, hətta bir tamaşaya eyni tamaşaçılar dəfələrlə gəlib baxırlar. Və teatrın daha yaxşı belə deyim, vəziyyətə gəlməsi üçün təbii ki, bizim ilk ən böyük problemimiz məkan problemidir. Biz icarədə pandemiya olmasına baxmayaraq icarədən çıxmadıq yenə də və ofisimizi ayaq üstə saxlamağa çalışdıq. Çünki teatrın bütün fəaliyyəti o 100-150 kvadratlıq ofisdən ibarətdir. Bundan da yanaşı mən deyə bilərəm ki, teatrın əməkdaşları daimi şəkildə hər hansı ödəniş almırlar, yəni maaş almırlar. Amma mən yenə də məsələyə pozitiv yanaşıram. Bizim əsas məqsədimiz nədir? Teatrı inkişaf etdirmək və bu istənilən inkişafda problemlərlə rastlaşırıq və elə o problemlər olmalıdır ki, inkişafa biz yönələk və hər zaman da ümidli inanırıq ki, nəsə olacaq. Mənim üçün əsas məsələ Azərbaycanda teatrın inkişaf etməsidir, tərəqqisidir və inanıram ki, qısa müddətdə buna nail ola bilməsək də, hər hansı bir müddətdə nail olacaq. Onu da qeyd eləmək istəyirəm qısa olaraq ki, biz şərəfli qələbə qazanmışıq və bu nə deməkdir? Bu artıq o deməkdir ki, dövlətimiz, xalqımız yenilənir, yeni bir mərhələyə qədəm qoyur. Teatrda bir sənət olaraq bu yenilənməyə ayaq uydurmalıdır mütləq şəkildə, uyğunlaşmalıdır. Əks təqdirdə 5 ildən sonra siz belə bir veriliş, belə deyim, verilişdə belə bir mövzunuz olmayacaq. Bəlkə teatr ümumiyyətlə Azərbaycanda ümumiyyətlə aktuallığını hətta televiziya səviyyəsində də itirəcək, televiziya verilişi. Nihat bəy, biz elə bu studiyada pandemiyanın vurduğu zərərlərdən dəfələrlə danışırıq, həm də onun imkanlarından söhbət eləməyə çalışırıq. Elə sahələr var ki, imkanlar, fürsətlər verdi. Amma sizin sahə elə bir sektordur ki, onu onlayn formada inkişaf elətdirmək mümkün deyil. Amma biz gəlin dünyanın tanımış biz teatrlarına, tamaşalarına müraciət etmişik pandemiya dövründə belə onlayn formada. Yəni, bu yaradıcı sahənin də inkişafını biz görmüşük. Niyə məsələn Azərbaycanda? Bu dövrdə, bu sahədə biz inkişaf olmasa da stabil müşahidə edə bilmədik. Çünki təməl yoxdur. Mən əslində pandemiyanı Azərbaycan teatrı üçün ilk dövrlərdə bir fürsət kimi qiymətləndirirdim. Çünki Azərbaycan teatrının daxilində bir çox problemlər var. İstər yaradıcı olsun, istər administrativ hər hansı problemlər. Bu bir il ərzində əgər fasilə verirdiysə, bu nəyəsə rəğmən olmalıdır. Yəni, teatrlar yenilənə bilərdi. Teatrların həm bədii burada fəaliyyətindən söhbət gedir, həm də ümumi idarə etmə fəaliyyəti yenilənə bilərdi. Ən azından bir ildən sonra biz misal üçün deyirəm, bütün teatrlarda bir yenilik görə bilərdi, hətta aktyorlarda belə. Amma heç nə olmadı, dediyim kimi, səhnə getdikcə tozlandı, indi Allah bilir, orada nə qədər toz var. Bəs o səhnəni tozlandıran səbəblər nələrdir? Maddi problemlər yoxsa aktyorların bunda maraqlı olmaması, yoxsa ümumilikdə heyətin etinasız yanaşması, bəlkə sahələrini daha çox, belə deyim, bu dönəmdə biraz istiqamətlərini dəyişib, daha gəlirli sahələrə yönlənməsimi? Çünki söylürsünüz ki, məsələn, aktyorlar davamlı olaraq gəlir əldə edə bilmirlər və demək ki, burada maddi çətinliklər gündəmə gəlir, yaxud da əgər siz tamaşaya qoya bilmirsinizsə hər hansı bir əsəri, demək ki, gəlir əldə eləyə bilmirsiniz və belə olan halda da sizin də gəlirləriniz, hər hansı bir iş görməyiniz artıq sual altına düşür. Elədir. Mən qeyd eləyərdim ki, dövlət teatrlarının əməkdaşları daimi şəkildə əmək haqqı alırlar. Yəni, pandemiya dövründə dövlətimiz sağ olsun, bu əmək haqqlarının heç birində nə azalma müşahidə olundu, nə hər kimdəsə kəsilmə. Burada bir növ həvəssiz yanaşma var. Mən əslində aktor heyətini günahlandırmıram, çünki hər nə qədər kollektiv olsalar da, bugün təəssüf ki, teatr truppalarının arasında da böyük bir fərdiçilik anlayışı var. Yəni, hər kəs öz komandası var, 5-5, 10-10, yəni bu baxımdan birləşə bilmirlər, kollektiv ola bilmirlər təəssüf ki. Mən daha çox idarə etmə sistemini günahlandırıram burada ki, əgər teatrın inkişafını düşünsəydilər, təbii ki, bir il ərzində çox işlər görmək olardı. Ən azından, mən bugün taksi sürücüsü ilə olan söhbətim kimi, ən azından cəmiyyətə teatrı tanıtmaq olmazmı müxtəlif layihələrlə? Televiziyalarla əməkdaşlıq edərək, sosial şəbəkələrdə, platformalardan istifadə, ən azından bir il müddətində böyük bir marketing prosesi aparmaq olardı ki, tamaşaçılar teatrın nə olduğunu anlasın və səbirsizliklə gözləsinlər ki, mən pandemiya bitsin, gedim tez teatra. Məsəl üçün, hansısa bir opera balet teatrına gedim, baxım, akademik milli dram teatrına. Bunlar müşahidə olunurmu? Xeyr. Deməli, kimlərsə
ki aydın məsələdir əslində kimlər. Yəni teatrlarda kimlər idarə edirsə və yaxud dövlətin hansı strukturu teatra belə deyim idarə edirsə, ora hökm eləyə bilirsə, deməli onların marağında deyil. Amma mən bunu hər zaman qeyd edirəm. Dövlətin mədəniyyətə, xüsusən teatra böyük diqqəti var. Bu diqqət olmasaydı, dediyim kimi, pandemiya dövründə aktyorlar Nihat az qalar. Bəy, biz bütün baş verən problemlərdə doğrudur, dövləti günahkar sayırıq. Amma dünyada bugün 21-ci əsrdə yaradıcı iqtisadiyyat, yaradıcı sənaye deyilən bir termin formalaşıb. Yəni, sizin qeyd elədiniz marketing fəaliyyəti məhz siz və sizin kimi həmin teatrların rəhbərləri artıq ortaya qoyublar. Yəni, əgər tam bayaq dediyiniz taksi sürücüsü sizin əsərinizi izləmək istəmirsə, burada yalnız dövlətimi günahlandırmaq lazım. Baxın, məsəl problem nədir? Səhv hardadır, kimdədir? İstəyərdim o qədər danışırsınız. Mən qətiyyən dövləti günahlandırmıram, biraz öncə də qeyd etdiyim kimi. Bəlkə elə dünyada Azərbaycan kimi ölkə yoxdur ki, teatra bu qədər maliyyə ayırsın, diqqət ayırsın. Yəni, mən dəfələrlə bunu qeyd eləmişim. Məsələ odur, ayrılan diqqətin hara yönəlməsi. Yəni, dövlətin ayırdığı diqqət düzgün şəkildə yönəlirmi, istiqamətlənirmi? Bu günə kimi mən bunu az hallarda müşahidə eləmişəm. Deməli, onlar müşahidə eləməmişəm. Amma indi nəzərə alsaq ki, Mədəniyyət Nazirliyində də ciddi struktur dəyişiklikləri baş verdi. Mən bu baxımdan ümidliyəm və düşünürəm ki, Mədəniyyət Nazirliyi də gözlənilən addımı atacaq, teatr sahəsində də ciddi islahatlar edəcək. Bəli, təbii ki, vətəndaşı da tam günahlandırma olmaz. Çünki əgər vətəndaş musiqiyə maraq göstərirsə, uzun illərlə Leyli və Məcnun tamaşası üçün növbəyə dayanıbsa, demək ki, bunun əslində tamaşaya marağı var. Sadəcə o marağı oyatmaq, layihə həyata keçirmək, hansısa bir formada bunu tənzimləmək lazımdır. Az öncə siz aktyorlardan da danışdınız və söylədiniz ki, onlar da biraz passivlik nümayiş etdirirlər. İstəyərdim elə Əsas Teatrının aktyoru Elşən Əsgərovla danışaq. O da sizin, belə deyim, biraz ittiham, biraz iddialarınıza münasibət bildirsin. Elşən bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir olsun. Salam, xoş gördük. Çox sağ olun, təşəkkür edirik. Elşən bəy, istəyərdik həm bu bir il pandemiya dönəmində, həm də təbii ki, ümumilikdə teatr sahəsində sizin üçün bir aktyor kimi çətinliklərdən, problemlərdən danışasınız. Xüsusilə də nəzərə alsaq ki, fiziki məhdudiyyətli bir aktyor kimi siz səhnəyə çıxırsınız. Mən bir indi o studiyada gedən söhbətlərə qulaq asırdım. Bir məsələ var idi, indi o barədə fikirləşdim. Nihat danışdı onun haqqında ki, bu pandemiya dövründə aktyorlar və teatrla məşğul olan insanlar deyirdi ki, teatr üçün darıxırıq, teatrı sevirik və bəzi tamaşaçılar da bunu deyirdi. Amma Nihat dedi ki, nədənsə yəni cəmiyyətdə o tələbat olmadı, cəmiyyət tərəfindən o addım gəlmədi ki, teatrlar açılsın və yaxud da ki, yəni teatrlara sevgi ifadə olunmadı. Mən o danışa-danışa bunu fikirləşdim ki, görəsən bunun səbəbi nədir və deyəsən, haradasa cavab tapdım buna. Fikirləşirəm ki, bu irəli gəlir, belə bir şey var da, dövlət teatrlarının bir çoxunda belədir ki, tamaşalar qurulur və o tamaşaçılar, o tamaşaya tamaşaçılar dəvət olunur. Teatrda bu işlə məşğul olan şəxslər var. Və onlar nə edirlər? Hansısa bir, necə deyim, dövlət idarəsi və yaxud da ki, özəl bir idarə, orayla danışırlar, biletlər toplu şəkildə ora satılır. Və oradakı insanlar bu biletləri alırlar, həmən tamaşaya gəlirlər. Və ora gələn tamaşaçılar ora könülsüz vəziyyətdə də gələ bilirlər. Çünki onlar biletlər onlara gəlib və onlar biletləri alıblar. Və bu formada onlar tamaşaya gedir. Onlar üçün maraqlı olmasa da gedirlər. Bax, bu həmin məsələnin kökündə cəmiyyətdə teatrın təbliği və niyə cəmiyyət tərəfindən, tamaşaçılar tərəfdən tələbat olmadı ki, teatrlar açılsın, yəni o cəhdlər olmadı. Bunun kökündə həm də mənə belə gəldi ki, o məsələ yatır ki, tamaşaçılar düzgün tamaşaların, nə bilim, reklamı mı getmir və yaxud da təbliğatı mı getmir, və
Bak, bu məsələlər yatır onun kökündə. Mən indi siz danışa-danışa teatrdakı studiyadakı söhbətlərə qulaq asanda onu fikirləşdim. Elşən bəy, bəs kimdir günahkar? Kim, belə deyək, müqəssir kimdir? Onu axtarmağa çalışmırıq əslində, amma məsələnin kökünü həll etmək üçün, problemin kökünü həll etmək üçün söylüyoruz ki, məsələn, təbliğat kifayət qədər aparılmır. Kim aparmalıdır bu təbliğatı? Məsələn, media olaraq biz bu mövzunu müzakirəyə çıxarmışıq və platformada bir icazə bu işlə məşğul olan kimdirsə, tutaq ki, teatrda biletləri satır, biletləri arasa satmalıdırsa, o işini düzgün aparmalıdır. Yəni, çətin də olsa özünü çətinliyə vurmalıdır, asan yola qaçmamalıdır. Necə deyim, pul qazanmaq lazımdır. Bu şeylə yox, yəni o pulu doğrudan da haqqını verərək qazanmaq lazımdır. Yəni, işini düzgün görmək lazımdır. Orada menecerdirsə, menecer işini düzgün görməlidir. Yoxsa alınmır. Yəni, bayaq dediyim kimi, ora teatra kütləvi şəkildə satılan biletlərin nəticəsidir ki, bugün teatrlara cəmiyyətdə maraq azdır. Yəni, onlar, bayaq dediyim kimi, bəlkə də məcburi şəkildə gəlirlər, tamaşalarda oturulur və zal, əsas olur ki, zal da olsun, zal dolu görülsün. Və onun nəticəsini, bax, bugün pandemiya dövründə görürük. Yəni, kim də müdəsir deyəndə ki, gərək biz öz işimizi bacardıqca, əlimizdən gəldiyicə vicdanla yerinə yetirək. Əsas olun. Təşəkkür edirik sizə. Yəqin ki, Nihat bəyin də əlavəsi var. Nihat bəy, buyurun, siz də Elşən bəyin fikirlərinə münasibətinizi bildirin. Mən də Elşən bəyin dediklərinə tamamilə qatılıram. Yəni, biz məsəl üçün Əsa teatrında çoxları fikirləşir ki, teatrda əlilli olan aktyorlar var deyə hər kəs hücum eləyir teatra ki, gedin baxım. Amma qətiyyən bu belə deyil. Əslində, əgər iş düzgün qurulmasa, biz maraqlı hər hansı bir layihə təqdim etməsək, bu maraq tədricən zəifləyəcək. Biz 2017-ci ildə Adamlar və Sıçanlar tamaşası təqdim etdik Opera və Balet teatrının səhnəsində. 1100 nəfərlik belə deyim, tamaşaçı tutumuna malikdir. Bütün yerlər doluydu və 80% biletlər satılmışdı. Amma necə satılmışdı? Könüllü şəkildə hər kəs alırdı. Və biz teatrın baş menceri Nicat Qulan və mən məsəl üçün deyirəm, başqa bir əynimə paltar yenib gedib İçəri Şəhər metrosunun və yaxud Nizami metrosunun qarşısında biletləri çatdırırdım ki, tək istəyənlər rahat şəkildə əldə eləsinlər. O zamanlar iTicket bizi qəbul eləmirdi hələ, yəni müstəqil teatrların fəaliyyəti çox aktiv olmamışdı deyə. iTicket-də sata bilmirdik biletləri. Yəni, özümüz çatdırırdıq. Həm məşq eləyirdik. Məsəl üçün, məşqin ortasında mən saxlayırdım, deyirdim, Elşən, sən artıq nəzarət elə, mən bilet çatdırmalıyam 5 nəfərə, 10 nəfərə. Yəni, bu həvəs olmadıqdan sonra, Elşən bəy dediyi kimi, məcburi şəkildə hər hansı qurumlara bilet satılacaqsa və o biletlərin pulu həmin o gələn insanların maaşından faiz kimi çıxılacaqsa sonradan. Onlarda bir qıcıq olur. Və yaxud hər hansı bir vaxt, siz tutalım deyirəm, vacib bir görüşünüz var, amma iş yerindən sizi məcbur edirlər ki, bilet var, gedin baxın. Və yaxud boş bir biletiniz var, bilmirsiniz kimi verəsiz sonra. Və bunun da nəticəsində sizə artıq teatra qarşı nəinki sevgi, nifrət yaranır. Biz səbirsizliklə gözləyirik ki, pandemiya artıq bitsin. Təkcə teatra görə yox, ümumən xalqımıza görə, insanlığa görə. Və kütləvi tədbir olduğu üçün, yəni kütləvi tədbirə daxil olduğu üçün teatrlarda ola bilsin ən gec teatrlar açılacaq. Amma əslində bunun, mən düşünürəm ki, kimsə olmalı idi təşəbbüskar və bu təklifləri verməli idi ki, karantin qaydalarına riayət eləyərək də əslində tamaşa nümayiş etdirmək olardı ki. Açıq hava teatrları. Açıq hava teatrı, məsəl üçün, qonşu ölkələrimizdə, Türkiyədə, Rusiyada, Gürcüstanda teatrlar əyani şəkildə belə deyim, demək mümkünsə, nümayiş olunur, tamaşaçılar var. Sadəcə olaraq bizdə yəqin ki, təşəbbüskar olmadı ciddi şəkildə. Təbii ki, Mədəniyyət Nazirliyi bütün bunların hamısına nəzarət edir. Amma mən demək istədiyim odur ki, təşəbbüskar ilk növbədə məhz teatrlar olmalıdır, teatr xadimləri olmalıdır ki, biz bilək ki, məsəl üçün, onlar təşəbbüs göstərir, Mədəniyyət Nazirliyi dəyərləndirir və yaxud dəyərləndirir. Çox sağ olun, təşəkkür edirik sizə və təbii ki, fəaliyyətinizdə də uğurlar arzuluyuruq. Mən qısa bir qeyd eləmək istəyirəm. 10 mart bugün həmçinin bizim ən, belə deyim, balaca, gənc aktyorumuz Rəsulun doğum günüdür. Mən onu təbrik eləmək istəyirəm. Söz vermişdim ki, təbrik eləyəcəm. 15 yaşı tamam olur bugün. Ən gənc bizlə böyüyüb, demək olar. 12 yaşından etibarən bizim teatrdadır. Və sizə, kanalın rəhbərliyinə təşəkkür edirəm ki, teatrı gündəmə gətirirsiniz və onun aktuallığını qorumağa çalışırsınız. Minnətdarıq. Təşəkkür edirik sizə. Çox sağ olun.